Bölgəyə düşən son yağıntılardan sonra Cəlilabad yardımlı avtomobil yolu üzərindəki sürüşmə zonalarında aktivlik müşahidə olunur. Yağıntıların təsirindən asfalt qatı tədricən sıradan çıxmağa başlayıb. Yolun Kövüzbulaq və Pərdi kəndlər arasındakı hissəsində iri çatlar əmələ gəlib. Sürücülər bunun daha da təhlükəli ola biləcəyindən narahatdır. Buradakı yol yatağının eroziyaya uğraması sürüşmənin baş verməsini qaçılmaz edir. Kənd sakinlərinin sözlərinə görə ərazidən mütəmadi yük avtomobillərinin keçməsi yolun sürüşməyə meyilli olan ərazilərində çökmələrin yaranmasına səbəb olub. Sözü gedən yolun Xanəgah kəndindən keçən hissəsində isə təpəlik ərazidə olan torpaq layları yola doğru axın edib. Cəlilabad yardımlı avtomobil yolu dağlıq və təpəlik ərazilərdən keçdiyi üçün hər il payız-qış mövsümündə sürüşmə zonaları aktivləşir. Bir dəfə qar olsa bu yol gedəcək. Çoxu qalır, keçə bilmək. Buraylar karterin maşını əzib eləyirlər. Qalıyla yollarda. Yol partlayıb gedib, fundament elə bir yoxdur yolun. Elə vaxt ki, biz burada gəlin maşına qalır, yolda qalırıq. Bir traktoru gətirib, onu traktorunu çəkdirir.